Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Bugün sizlere Oğlak Burcu hakkında ümumi məlumat verəcəyik. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Hoş izləmələr. Oğlak Burcu 22 dekabr 20 yanvar tarihlerini əhatə edir. Zodiakin ən etibarlı bürcü olarak bilinir. Elementi torpaq, planeti Satürn, rəngi qara və qəhvəyidir. Ciddi, soyuqqanlı, lazım olduqda uzaq, planlı, mütəşəkkil, intizamlı, iş və kariyerə yönümlü olan oğlaqlara ayaq uydurmaqda biraz çətinlik yaşaya bilərsiniz. Oğlaq kişisi etibarlıdır. Asanlıqla heç nəyi qəbul etmir, nadir hallarda qəbul edir, amma yaxşı dedikdə ona tam etibar edə bilərsiniz. Onun vaxtı çox qiymətlidir. İntizamın nizamı və qayda anlayışı ilə zaman-zaman darıxdırıcı ola bilər, ancaq əmin ola bilərsiniz ki, sizi heç vaxt ruhdan salmayacaqdır. Oğlaq qadını, evini və ailəsini sevir. Tək qalmağı, tək hərəkət etməyi xoşlayır. Onun öz qaydaları və prinsipləri vardır, azadlığına düşkündür. Həddindən artıq intizamlı və bəzən soyuq ola bilər. Bu bürc altında doğulan qadınlar yaxşı iş qadınıdır. O, işləməsə belə evdə tam vəzifəli, ailəsi qarşısında məsuliyyətini son dərəcə dərk edən bir insandır. Oğlaq bürcünün ümumi xüsusiyyətləri özündən əmin, güclü, xarakterli və sarsılmaz olmalarıdır. Bu vəziyyət xüsusən də onların xarici görünüşündə öz əksini tapır. Digər insanlarla biraz məsafəli davransalar da əslində içlərində sevgi və diqqətə ehtiyacı olan bir insan vardır. Oğlaq bürcü insanlarının özgüvəni yüksəkdir və onlar öz düşüncələrinə çox önəm verirlər. Maddiyata maraqları böyükdür. Bu səbəbdən də həyatlarındakı ən önəmli nöqtə iş və qazanc, ikinci nöqtə isə sevgidir. Məqsədləri hər zaman qalib gəlməkdir. Özlərinə xas sistemləri vardır. İnandıqları və qoyduqları qaydalardan xaricə çıxmır və çıxılmasını da sevmirlər. Bu mövzuda bəzən bezdirəcək dərəcədə inadcıl olmaları da mümkündür. Oğlaqlar olduqca ciddi bir görünüşə sahibdirlər. Üstlərinə yüklənən məsuliyyətin fərqindədirlər və ağır gəlsə belə məsuliyyətdən qaçmazlar. Adət ənənələrə olduqca bağlı insanlardır. Fərqli və ilk olan məsələlərə adətən soyuq yanaşırlar. Bu mövzuda onlar olduqca ehtiyatlı davranırlar. Oğlaq bürcü insanları digərlərindən çox səbirli və məntiqli olmaları ilə seçilirlər. Məntiqsiz olan hər şeydə son dərəcə həssas olurlar. Bu iki əsas xüsusiyyət hadisələri və qarşısındakı insanları daha aydın anlamasına imkan verir. Yenə də oğlaqların çox şanslı insanlar olduğunu demək çox çətindir. Xüsusən də oğlan bürcündən olan oğlanların. Onlar zamanı idarə etməyi olduqca yaxşı bacarırlar. Bu xüsusiyyətlərini sevgi, iş və sosial həyatda tez-tez istifadə edirlər. Əzmli olmaq onlar üçün olduqca önəmlidir. Oğlaqların həyatını iki fərqli mərhələyə bölmək olar. 30-35 yaş öncəsi və sonrası. Xarakter olaraq bu yaşa qədər özlərindən heç də məmnun olmazlar. Həmçinin təhlükəli də ola bilərlər. Ancaq ikinci dönəmdə onların xarakteri yerli yerinə oturur. Başlarına gəlmiş bir çox pis və yaxşı hadisədən özlərinə dərs çıxarmağı bacarırlar. Əksər oğlaqların iş həyatında uğurları digərlərinə nisbətən daha gec gəlir. Onlar həyatı daha ciddi qəbul etsələr, uğura da daha tez nail ola bilərlər. Onlar hisslərini ifadə etməkdə bəzən çətinlik də çəkirlər. Oğlaqlar bəzən çox sərt bir görünüşə də sahib ola bilərlər. Xarici görünüşləri nə qədər soyuq olsa da daxili aləmləri bir o qədər istidir. Oğlaqlar sadiq və xoşniyyətli insanlardırlar. Həm sevgili, həm də dost olaraq ən güvəniləcək insanlar da elə Oğlaq bürcünün nümayəndələridir. Həm Oğlaq bürcünün oğlanları, həm də qızları cəmiyyətin qaydalarının və adətlərinin xaricinə çıxmağı sevmirlər. Onların olduqca təvazökar insanlar olduğunu da qeyd etmək lazımdır. Oğlaqlar eyni zamanda etdikləri bir işlə tarixi adlarını yazdırmaq arzusundadırlar. Etdikləri işlərlə gələcək nəsillərə fayda vermək ən böyük hədəfləri arasındadır. Pul mövzusunda isə qənaətçil xüsusiyyətlərə sahibdirlər. Sevgi münasibətlərində oğlaqlar olduqca ehtiyatlıdırlar. Hərəkətə keçməyə qərar verdikləri zaman hədəfə soyuqqanlı və ciddi bir şəkildə fokuslanırlar. Qərarlı və qaranlıq cəhətləri hədəfə çatmaqda ən böyük dəstəkçiləridir. Bəzən inadkarlıqları xoşbəxtliklərinin önünə də keçə bilər.
Oğlaklar üçün hisləri də ən az iş həyatı qədər önəmlidir. İş həyatında güvəndə olmaq istədikləri üçün bəzən sıxıcı iş həyatları ola bilər. Bunun nəticəsində də monoton həyat sürə bilərlər ən yaxşı sirdaşdır. Oğlaklar məsuliyyətli bir xarakterə və iradə gücünə sahibdirlər. Bu da onların çox yaxşı bir sirdaş olmalarının ən böyük səbəbidir. Bir oğlak özəl məsələlərinizi heç vaxt başqası ilə bölüşməz, bu onun ağlının ucundan belə keçməz. Yəni heç kimə deyə bilmədiyiniz, amma artıq içinizdə tuta bilmədiyiniz bir sirriniz varsa, açıqlamalı olduğunuz insan mütləq oğlan bürcü olmalıdır. Onlar sosial həyatlarında olduqca kübar insanlardır və ön planda olmağı o qədər də sevməzlər. İnsanların onlara yaxınlaşması o qədər də asan deyildir. Dost olaraq qazandığınız bir oğlağa hər zaman güvənə bilərsiniz. Tünd və rəsmi geyim, işgüzar və layihə görünüşü, tünd torpaq rəngləri, dar və uyğun paltarlar geyinməyi sevirlər. Hərçənd buğa qız bürcləri ilə yola gedirlər, lakin əkizlər oxatan qoç bürcü ilə yola getmirlər. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.